Bir də məsələn mənlikdən indi çox danışa bilərik əslində mənlik anlayışının, amma çox videomuz dərin çox uzun olacaq. Ona görə keçirəm digər anlayışa. O da mənlik sayğısı, özünə hörmət ümumiyyətlə. Yaşamı bir səhnə olaraq düşünsək, insanın bir oyunun oynadığı oyunun necə oynamasından və bu oynadığı roldan aldığı doyumu olaraq tanımlanır. Tamam. Deməli, bu nəyə gəlir? Çıxır özünə hörmət, insanın belə deyək, ideal məninin insanlardan asılı olmaması zamanı özünün özünə davranış biçimidir. Məsələn, sən nə isə edirsən, hansısa bir işlə məşğulsan və müəyyən bir başarı qazandın, uğur qazandın. Bu zaman sən gözləmirsən kimsə sənə gəlsin desin ki, hə, sən bacardın, sən yəni etdin, əlasan və yaxud da gözləmirsən kimsə deyir. Nə olsun? Etdin da, nə oldu? Bunlar səni maraqlandırmır və sən özün özünə də artıq belə deyək, qiymət verirsən ki, mən bacardım, artıq keçmiş versiyamdan daha yuxarıdayam və özün özünü tərifləyirsən və bu gəlir nəyə çıxır? Özünə şəfqət. Yəni orada dediyi kimi də ki, yəni özünə etdiyin hərəkətlər toplusu. Mən özümə nə etdim? Mən özümü təriflədim. Özünə nə qədər mərhəmətli yanaşa bilirsə bir insan, yəni o qədər irəliləməyi asan olur. Məsələn, nə isə bir şey edirsən, deyirsən, bəs nə olsun ki etdim da, filan kəs belə eləmişdi da, nə olsun? İnsan özünə də mərhəmətli yanaşmağı, özünü tərifləməyi, özünü belə deyək, ödülləndirməyi də bacarmalıdır ki, inkişaf edə bilsin. Yəni yoxsa edə bilmir, mükəmməliyyətçilik girir ortaya, o, bu və s. alınmır. Bir sözlə, insanın özünə hörməti, özünə verdiyi qiymətdən irəlidir. Özünə verdiyi, məsələn, belə deyək də, özünü müsbət dəyərləndirirsə və bu cür dəyərləndirdiyi reaksiyalar verirsə, müsbət dəyərləndirdiyi reaksiyalar verirsə, deməli müsbət mənlik sayğısı var, yəni müsbət özünə hörməti var. Əgər zəif, aşağı dəyərləndirirsə özünü, deməli zəif, aşağı və ən azından əlbəttə ola bilər insanın bir uğursuzluğu olduğu zaman da özünə o qədər yüklənmir. Mən niyə belə etdim? Mən artıq dəyərsizəm, mən ən lazımsız insanam. Bu tərz yox, səhv etdim. Bunu qəbul eləyir və edə bilərəm. İnsanam, normaldır. Bu şəkildə inkişaf daha sürətli olur. Nəinki özünü bir həftə, 2 həftə, 3 həftə depressiyada yaşayan insan. Bu arada bir şemalarla çox əlaqəsi var. Məsələn, haqlılıq şeması var, hə? İnsan özünü həmişə haqlı hesab edərək necə özgüvənə sahib. Yəni boş egoizmdir də bu. Məsələn, sonra nə var? Yetərsizlik, dəyərsizlik şeması var. Bunların hamısı özgüvənin törəmələridir. Belə deyək də, məsələn, bir öz var, sizin öz anlayışınız var, bu deyək ki, odur və üzərinə şemalar, inanclar var. Ləkələr kimi düşünün. Sanki öz işıqdır, ləkələr var üstündə. Bu ləkələr də, bu qara belə deyək ləkələr də həmin o şemalardır. Dəyərsizlik, yetərsizlik, mən qayğısız qaldım, sevgisiz qaldım kimi şemalar həmin özün üzərinə örtür. Və siz öz səsinizi, özünüzü eşidə bilmirsiniz. Siz bu şemalardan, bu belə deyək, sözlərdən təmizləndikcə artıq bir bunları özünüzdən kənarlaşdırdıqca artıq real məninizi eşidə bilərsiniz. Amma bunlar olduğu təqdirdə eşitmək çox çətin olur. Çünki üzərində bu qədər şey var, olmur. Zəif mənliyə sahib olan insanlar nə edir? Özlərinə güvən duymurlar, özlərinə güvənmirlər, mən bunu edə bilərəm kimi düşünmürlər və eləyəcəkləri şeyləri onsuz da bacarmaram deyə düşünərək başlayırlar. Hətta bacarıqlarını bildikləri, eləyə bildiyi şeyləri də önəmsəmirlər, vurğulamırlar, mən bunları bacarmıram deyirlər. Yəni işdə. Bu da hamının eləyə biləcəyi bir şeymiş kimi. Əslində dediyim o ləkələr məsələsindən yola çıxsaq, yəni hər bir insanda var.
o potensial, o Hə, öz var. ora düşə bilərsən. Əslində Eləyə hər bilərsən, insan hər insanda var. hər insan özgüvənsizliyə düşə bilər. Hər insan bu çuxura düşə bilər. Bu potensial qalxmaq potensialımız da var, düşmək potensialımız da var, amma insan hansını seçir də? Sən bu yolda hansı istiqamətdə Heç kim fokuslanırsan? bir-birindən yuxarı, bir-birindən alçaq, aşağı deyil. Hamı eyni səviyyədədir. Baxır, sən hansı belə deyək, inancların və şəmaların var və hansına qulaq asırsan. Bunu deyim, çox yaxşı nöqtəyə gəldik. Bu şəmalar nədən qaynaqlanır? Bir misal çəkəcəm. Mavi saç misalı var. Bilmirəm, indi deyəcəm, eşidən olsa biləcək. Məsələn, təsəvvür edin, bir insandır, cəmiyyət içindədir və o insanın yanına biri gəlir və qışqırır ki, bunun mavi saçına baxın, nə gündədir, nə pisdir, bu necə insandır tiplisindən və gülməyə başlayır uca səslə, aşağılayır. Və bu mənim vecimə olmayacaq. Çünki niyə mənim saçım qəhvəyidir? Yəni, hamı heç kim mənə baxmayacaq, hamı o insana baxacaq, deyəcək, yəqin bu dəlidir. Çünki mənim mavi saçım yoxdur. Və nəyə gəlib çıxır söhbət? Məsələ odur ki, siz özünüzdə nəyinsə var olduğunu qəbul etdiyiniz zaman, qarşı tərəfin sizə verdiyi o reaksiyalar mənasız gəlməyə başlayacaq. Çünki sizdə o yoxdur. Əgər siz nəyəsə reaksiya verirsinizsə, deməli özünüzdə də bir boşluq var əslində. Məsələn, mənim mavi saçım olmuyor. Mən o insanla mübahisəyə girib desəm ki, yox, mənim saçım qəhvəyi, nə bilim, mavi, belədir, elədir. Yəni onda mən də onunla eyni səviyyədə düşmüş olacağam və özümü sübut eləməyə çalışacağam. Alınmayacaq da, yəni ki, artıq deməli özümdə də nəsə var, özümün də bir problemi var. Mavi saçlı qız məsələn düşünür ki, mən bilirəm ki, onsuz müvafiə eləsəm insanlar mənə belə biraz İrandan baxacaqlar, qəribə baxacaqlar, Azərbaycan milləti. Düşünəcəklər ki, bu nədir, bunun saçına bax, bu heç gəlin olası qız deyil falan tipi düşüncələrə sahib olacaqlar. Mən özüm buna hazırlayaraq çölə çıxır və kimsə onu söyəndə və yaxud da ki, bu nə saçlı deyəndə artıq hazır cavabı olmuş olur və yaxud da ki, əgər sən demiş çox aşırı tepki, reaksiya verirsə, o deməkdir ki, deməli nəsə bir boşluğu var. Sən sadəcə bu mavi saçı bəlkə də diqqət çəkmək üçün eləmirsən ki, insanlar sənə nəsə desin, sən də başlayırsan onunla savaşasan və yaxud da ki, bir başqa səbəb. Yəni müxtəlif səbəblər ola bilər, spesifik bir səbəb deyə bilmirəm indi hal-hazırda. Yəni məsələ ona gəlir çıxır ki, nəyisädən təsirlənirsinizsə, sizə təsir eləyirsə, deməli ki, sizdə də o sahədə bir boşluq olmuş ola bilər. Məsələn, sizi dəyərsiz hiss elətdirən insanlar varsa ətrafınızda, müəyyən qədər özünüzü dəyərli hiss eləmirsiniz bəlkə də. Yəni dəyərsizliyini hiss edirsiniz özünüzü. Bunun üzərində işlədiyiniz zaman zaten insanların sizə dəyərsiz deməsi sizə o qədər təsir etməyəcək. Məsələ budur. Yəni ümumiyyətlə mənfi özünə hörməti olan insanlar, qayıdıram təzədən özünə hörmət mövzusuna, öz bacara biləcəkləri şeylərin daha altında olan məsələn, tutaq ki, mən nəyi bacara bilərəm? Mən ev qurmağı bacara bilərəm, amma daxma tikirəm. Bunu bilirəm, bacara bilərəm, amma baxı daxma tikirəm, çünki risk eləmirəm o böyüyə. Daha altında düşünürlər, daha eləyə biləcəkləri bacarıqların daha aşağısında düşünürlər və hətta insanların onlara qınamasından, rədd eləməyindən, yəni pis reaksiya vermələrindən, hər şeydən ətraf mühitin onlara reaksiyalarından qorxurlar və ümumiyyətlə diqqət mərkəzində ola biləcəkləri işləri eləməkdən çəkinirlər. Bunlar mənlik hörmət, özünə hörməti aşağı olan insanlara spesifik xüsusiyyətlərdir. Bunu da deyirəm ki, siz özünüzü analiz eləyəsiniz. Varsa əgər belə şeylər, təbii ki, bunun yolu var. Psixoloqa gəlmədən də bir çözüm var, amma biz bazarımızı bağlamayaq. Siz psixoloqa gəldiyiniz zaman zaten sürətləndirmiş olursunuz prosesi. Nəinki illərlə bunun üzərində belə deyək, depressiya düşən, bu. Ən yaxşısı psixoloqa gəlib bir dəfə işləməkdir ki, rahatlayasınız. Həmin o özlüyünüzə çatasınız. Bəli, psixoloq çünki lazım olan yerlərə toxunur, lazım olmayan yerlərə. Bəli, əsas məsələlər. Öz yetərlilik də var. Məsələn, insanın özünə yetə bilməsi, özünə tutalım ki, belə deyək, bizim Azərbaycan millətindəki analar nə edir? Öz oğlan övladlarını çox yemək bişirməkdir, ev işləri görməkdir. Bu tipli işlərə qoymurlar. Özləri həll edir hamısını valideynlərimiz. Ən çox bunları qızlar eləsin deyə düşüncələrə sahibdirlər.
Tamam deyirəm, demirəm oğlanlar, kişilər və qadınlar eynidir, nə bilim, hamısı eyni işləri görməlidir. Xeyr, çünki hər kəsin özünə məxsus funksiyaları var. Mən feminist deyiləm. Mən də deyirəm bu. Amma demək istədiyim odur ki, məsələn, valideynlərimiz öz oğlan övladlarına bu funksiyaları öyrətmirlər. Məsələn, öz qabını yumaqdır, öz yeməyini bişirməkdir. Bunları bilmir. Biraz əvvəl dediyimiz o məsuliyyət alma söhbətinə gəlir, çıxır ki, hər insan etməlidir. İndi məsələn bu nədir? Artıq o uşaq sabahı gün məktəb həyatından çıxıb gəldi universitet həyatına. Tutalım ki, bir evdə qalmağa başlayır. Özünə yetə bilmir bu uşaq. Öz bacarıqlarını yavaş-yavaş öyrənir ha. Bu problem deyil. Zaten öyrənəcək. Məcbur qalıb insan hər şeyi öyrənəcək. Amma belə bir şey də var. Tutalım ki, mən çox belə spesifik həyatdan misal çəkirəm də. Məsələn, bir oğlan uşağa köçəndə neyinir? Həmişə onların evləri niyə çirkin gündə olur? Çünki onlar təmizləmirlər, özlərinə yetə bilmirlər, öz yetərlilikləri yoxdur. Məsələn, özlərini yeməyə bişirə bilmirlər. Hətta yemək bişirməyə özlərini təşviq edirlər. Makaron atırlar, qaynadırlar. Və deyirəm ki, bu dəyişə bilər də. Bu məsələn inkişaf elətdirə bilərlər o xüsusiyyətlərini. Çünki artıq buna məruz qalıblar. Amma valideynlər nəyinir? Davamlı məsələn yemək göndərirlər. Davamlı onların qayğısına qalmaq üçün tez-tez gəlirlər, evlərini təmizləyirlər. Belə şeylər elədikcə bu uşaqlar artıq yenə məsuliyyət almadı və yenə özlərinə yetə bilmədilər. Bu adi bir misaldır. Məsələn, qızların özü də tutalım ki, adi bir kişi işi deyirik. Məsələn, bəzi işləri çox qoymurlar ki, bunu tutalım ki, pəncərədə nəsə xarab olub. Qıza deyir ki, sən dəymə, eləmə. Məsələn, atan həll eləyər, nə bilim, neyniyər filan tipli də. Bu insan sabahsı gün ayrı bir yerdə yaşayanda ehtiyacı olsa bunu eləməyə eləyə bilməyəcək. Hazır başına hadisə gəlib, qoy həll eləsin, bunu formalaşdırsın bu bacarığında. Bu fürsətləri əlindən alırlar. Yəni özünə yetə bilmək sırf bu kiçik misallar çəkmiş ola bilərəm bəlkə də, amma elə bunlardan başlayır. İnsan düşünür ki, mən tək qalsam özümə yetə bilərəm və yaxud da ki, bir ailə başçısı olsam, bir ailə anası olsam, övladlarıma özümə yetə bilərəm. Bunu bacara bilərəm. Mən öz yetərliyi belə algılayıram. İnsanların bəlirli bir performansa ulaşa bilmək üçün gerəkən davranışı yapma və sərgiləmə becəriləri ilə ilgili inancıdır. Nədir? İnsanların qoyduqları məqsəd tutaq ki, bəlli bir amaca nə etmək istəyir insan? Bir yemək bişirmək istəyir və bu yemək bişirmə funksiyasına sahib ola bilmək üçün lazım olan davranışı eləyir və buna eləyə biləcəyi ilə bağlı inancı var. Özünə yetə bilir. Artıq mən bunu eləyə biləcəm. YouTube-dan baxacağam, nə bilim. Adan gəlib başqasından soruşacağam. Kimdənsə maraqlanacağam, necə eləyirlər falan, nə bilim belə. Bu insanda beynində bir çox funksiyanı da aktivləşdirir. Yəni bir şeyi çözmə bacarığı. Yəni artıq mən özümə yetdim və müəyyən problemlərdən belə deyək, çıxma bacarığı da insana oturacaq ki, hə, problem yarandı və artıq bunu mən həll etməliyəm. Başqası yoxdur və insan beyni işləməyə başlayacaq. Hə, necə edim? Bu yolu fikirləşir, bu yolu düşünür, onu edir, bunu edir və onu həll eləyir. Necə ki, bəlkə də tək səyahət eləyəndə ya da ki, hansısa bir evdə tək yaşayanda insan qəribə bir boşluğa düşür və çox adam özünün inkişafı tək olanda belə deyək tapır. Məsələn, tək qalır və o məsuliyyəti, o ağırlığı hiss edir. Nəsə səhv olsa, yenə mən düzəltməliyəm. Nəsə düz olsa, yenə mənim fəxrim. Hər iki məsələdə də yenə mən. Başqası yoxdur burada. Və yavaş-yavaş biraz əvvəl dediyimiz o öz formalaşmağa başlayır artıq. Yəni bir inancdır, deməli öz yetərlilik belə çıxır ki, yəni mən bu hədəfimə gəlib çatmaq üçün hansı bacarıqları inkişaf edəcəm, mən bu hədəfimə çata bilmək üçün nələr eləyə biləcəm, buna ümumiyyətlə eləyə biləcəyim şeylərə inanıram ki, mən bu hədəfə ulaşa biləcəm. Təbii ki, biz hər qoyduğumuz hədəfə ulaşa bilməyəcəyimiz haqqında danışdıq, amma təbii ki, bir insan çox şey bacarıb bu dünyada nələr edib, aya çıxmışıq. Yəni bu qədər aya çıxan insanların olduğu bir dünyada yaşayırıqsa, biz məncə öz yetərliyimiz kifayət qədər olmalıdır. Və özgüvənin bir neçə punktlarla ilişkisi var. Məsələn, özgüvənin cinsiyyətlə, məsələn, qızların özgüvəni oğlanların özgüvəninə nisbətən daha aşağı olur tədqiqatlara görə. Yəni daha tez düşür, belə deyək. Bunu mən demirəm, bunu aparılan tədqiqatlar deyir. Bu yəqin ki, ailə böyütmə şəklindən irəli gəlir. Məsələn, özgüvənlə ailə münasibətləri var.
məsələn buna gələ bilər də, kişilər artıq ən azından böyük məsuliyyətə 1 yaşdan sonra cəlb olunur. Artıq bunlar iş bacarmaq, bir şeylər etmək kimi işlərə cəlb olunur. Amma qız uşaqları məsələn də daha az məsuliyyətlərə cəlb olunur və yaxud heç olunmur. İndi və yaxud da qızlarda belə bir şey də var. Öz məsuliyyətini başqasına atmaq, kişiyə atmaq və yaxud da anaya atmaq, çox ataya qəşəng. atmaq. Və Möhtəşəm. bu insanı necə dedik, özündən uzaqlaşdırır və mən məsuliyyət aldım, mən bacardım, mən etdim kimi anlayışlar artıq qız uşaqlarında daha az olur. Nəinki artıq oğlan uşaqları. Bəziləri ən azından atasının yanında işləyir və yaxud da müəyyən işlərə artıq cəlb olunur müəyyən yaşdan sonra. İstər-istəməz artıq bu olmalıdır. Və ona görə böyük ehtimal mən elə düşünürəm. Məncə yanlış düşünmürsünüz. Yəni sosial, məsələn bizdə patriarxal rejimdir. Başqa bəzi ölkələrdə matriarxal rejimdir. Patriarxal rejimdə qadınların daha aşağı olacaq özgüvəni, çünki kişilər daha çox iş görürlər və daha çox bacarığa sahib ola bilirlər. Amma matriarxal rejimdə qadınlara daha çox vəzifə düşür, onların daha çox bacarıqları var, ona görə də onlar daha yəni bu dövlətdən dövlətə, ölkədən ölkəyə, nə bilim millətdən millətə, cəmiyyətdən cəmiyyətə, düşüncədən düşüncəyə dəyişən bir şeydir. Amma bizim cəmiyyətdə qadınların özgüvəni daha aşağı olur, çünki daha az bacarıqlar yüklənir, daha az insan. Hal-hazırda günümüz yaxşı vəziyyətdədir bəlkə, amma keçmişdə ümumiyyətlə yaxın keçmişdə qadınlar daha az müxtəlif yerlərə gəlib çıxa bilirdilər, daha çətində. Ümumiyyətlə ailə tiplərinə də baxanda bizim 3 ailə tipimiz var. Basqıcı ailə tipi, otoriter, demokratik ailə tipi var. Bir də deməli ilgisiz, kayıtsız ailə tipi var. Bax bu 3 ailə tipi ilə böyüyən uşaqlar hərəsi də bir cür formalaşacaq və araşdırmaları göstərir ki, demokratik ailə tipində böyüyən uşağın özgüvəni daha çox inkişaf eləmiş olur. Çünki məntiqli bir qərarlar verirlər və ortaq qərarlar alırlar valideynlər. Uşağa real problemlərlə rastlaşır və real nəticələr əldə edir uşaq və real özgüvənə sahib olmuş olur demokratik ailə tiplərində. Amma sən basqıcı ailə tipində uşağa məcbur edirsən ki, sən universitetə girməlisən, sən bu işə girməlisən, sən bu qızla evlənməlisən, sən bunu eləməlisən, bunu eləməlisən. Artıq onun üzərinə o qədər gəlirlər ki, o uşaq özü sıxışır qalır. Öz itdi ortada yəni. Fikirlər, bax belə düşünün. Bu özdür, bu isə onun ətrafındakı o basqıcı valideynlərinin gəldiyi səslər, danışdığı səslər, o ləkələrdir, düşüncələridir. Mən nə edəcəm qorxulardır. Öz artıq çəkildi, bax, süzüldü arxaya. Məqsəd nə oldu? Ailəni məmnun etmək. Hə, eynən. Ailəni məmnun eləyəndə artıq sən özgüvənin düşünmürsən ki, özgüvən yoxsan. Sənin həyatdakı məqsədin, var olma, yaşama səbəbin sadəcə ailəni məmnun etməkdir və o mükəmməlliyətçilik yaradır da basqıcı. Basqıcı valideynlər mükəmməlliyətçilik istəyən valideynlər də çoxu və mükəmməlliyətçi olan insanın özgüvəni real olmur axı. Düşünür ki, mən yaxşı olmalıyam, amma yaxşısan zaten. Pis deyilsən ki, real olmadı. Bir də məsələn, nə dedim, kayıtsız da, yəni vecinə almır uşaqları. Onun məsələn hər hansı bir başarısını 5 alıb uşaq vecinə deyil, heç gəlib məsələn maraqlanmır, məktəbi ilə maraqlanmır, uşağın hissləri ilə maraqlanmır, dostları ilə maraqlanmır. Heç nə vecinə deyil valideyn. Sanki nə etsəm mən həmişə yetərsiz olacağam. Yəni eynən necə özgüvəni? Məntiqlə fikirləşin, necə bu uşağın bu ailə tipində özgüvəni formalaşsın ki? Çünki neynəsə valideynlər onsuz da görmürlər bu uşağı. Bu uşaq bir evdəki bir necə deyim, stoldan, bir qapıdan fərqsizdir. Bəlkə qapının daha çox istifadə edirlər, uşaq bir kənarda qalır. Sonradan nəticə ola bilər ki, ya ümumiyyətlə həyatı boyunca çabalayacaq, yəni özünü nəsə isbat etmək üçün, ya da ki, ümumiyyətlə donacaq o insan, heç nə etməyəcək. Hətta depressiya falan bundan sonra da gələ bilər. Yəni belə iki formada təzahür edə bilər. Bir də bilirik ki, bizim özgüvənimiz zamanla formalaşan bir şeydir. Hop deyə mən özgüvənliyəm deyə bilmirik. Yavaş-yavaş bacarıqları formalaşdırdıqca, məruz qaldıqca, problemlərlə üzləşdikcə bizim özgüvənimiz yəni inkişaf edir. Özgüvənimizin məsələn akademik bacarıqlarımızla əlaqəsi var. Məsələn bir insan təhsildə bacarıqlı oldu, oradan bayaq da danışdıq haqqında məncə. Biraz daha özgüvən oldu, sonra işə düzəldi. İşdə kiçik bir müdir tərəfindən tərif eşitdi və yaxud bir şeyi doğru elədi. Yavaş-yavaş yüklənir.
Yəni özgüvən belə akademik tərəfdən də insana təsir edir də, inkişaf Əlbəttə, edir. amma unutmamaq lazımdır ki, yəni bir tərəfidir bu. Sırf akademik belə deyək, bacarıqlar ümumi bütün sizin öz dəyərinizi, özgüvəninizi təmsil eləmir. Sadəcə olaraq qatqı belə deyək də, qatqı olaraq gəlir, digərlərinin üzərinə gəlir. Mənə danışacaqsan. Bitiririk onsuz, sonunda çatırıq. Mən elədiyim yeri çözmək. Nəysə, heç bəs də. Özünün Bəs bədənə mükəmməliyyətçilik ilişkisi, məncə bunları deməsək Şey da dərs danışmırıq ki. Hadi. Sən dərs. Mən deyirəm ki, maraqlı şeylər varsa, onları deyək. Məsələn, insanlar Məncə çox boş maraqlı danışdıq danışdıq. deyə düşünməsinlər. Məncə Mən çox maraqlı danışdıq. Yəni görüm mən başqa nəsə yoxdur. Nəysə. indi kapanış. Belə bir şey deyim sizə. Məsələn, özgüvən insan fiziki görünüşü ilə də əlaqədar. Bəzən həqiqətən bizim çirkin və yaxud da gözəl anlayışı hər kəsə görə fərqlidir. İndividual çox. Bəli, bəzi insanlar bu danılmazdır ki, fiziki qüsuru olan insanlar və yaxud əqli qüsuru olan insanlar əlbəttə ki, özgüvənləri onların aşağı olur. İstəmsizcə aşağı olur. Bəlkə zamanla formalaşdıra bilir güclüdürlərsə əgər. Amma çünki əgər sənin fiziki bir qüsurun varsa, nəyinsə zəifdirsə, hansısa bir bacarığın məsələn, nə bilim, əli yoxdur və yaxud nə bilim, necə deyim, simanda bir asimetriya varsa, insan istər-istəməz ətrafa biraz kuşkucu, şübhəli gözlərlə baxar ki, insanlar mənə baxırmı? Biraz özgüvəni müəyyən qədər daha tez sarsılan olur həmin insanların. Bu da zaten danılmaz bir faktdır. Hə. Bir də zaten gözəl olub da, özün çirkin hiss eləyən, çirkin olub da özün çirkin olub. Mən çirkin insan var demirəm heç vaxt. Sadəcə özgüvəni yox olmayan və özünə baxmayan, özünə baxsa da bir şey nəticə əldə edə biləcəyini düşünməyən insanların olduğunu düşünürəm. Nəysə, demək istədiyim odur ki, özgüvən nə geyimlə, nə necə deyim, gözəl görünməklə ölçülmür. Özgüvən sənin özünə gözəl görünməyi yaraşdırmağınla, sənin özünə gözəl yerdə yaşamağı, gözəl insanlarla qarşılaşmağı yaraşdırmağınla, gözəl bir mühitdə, sağlam ailədə olmağı yaraşdırmağınla ölçülür. Yəni mən gözəl geyinirəm deyə özgüvənli görünmüş olmuram. Bəlkə özgüvənli görünmüş oluram, amma özgüvənli olmuş olmuram, belə deyim. Əgər biz özümüzün fərqində olsaq, özümüzün əlimizin tutduğunu, müəyyən bacarıqlar eləyə biləcəyimizin fərqində olsaq və bu həyata bir dəfə gəldiyimizin və bunun bir lütuf olduğunu, bu həyatın müxtəlif gözəlliklərinin olduğunu və biz də bu həyatın içində olduğumuzun fərqində olsaq, əlbəttə ki, bir yerdən başlayacağıq və bu özgüvənim yoxdur, mən eləyə bilməyəcəm düşüncələrini bir kənara qoyub, artıq müəyyən bir şeyi, o pianonu çalmağı, pianonun arxasına keçib oturub, barmaqlarımızı artıq o pianonun dillərinə qoymağı unutmayın, bacaracağıq deyə düşünürəm. Və ən önəmli məsələ də budur ki, özünüzə şəfqətli olmağı bacarın, mərhəmətli olmağı bacarın. Edə bilmədinizsə, bəli, edə bilmədiniz və burada bir problem yoxdur. Bu normaldır. Bunu artıq qəbul etmək lazımdır. Əlbəttə ki, bunu inkişaf etdirmək olarmı? Olar. Yəni bu sizin əlinizdədir. Çalışın özünüzü kimsə ilə müqayisə etməyin. Çünki o tam fərqli bir həyat yolu var, sizin tam fərqli bir həyat yolunuz var. Yəni müqayisəni dayandırmaq lazımdır. Özünüzə daha mərhəmətli yanaşmaq lazımdır. Unutmayın ki, siz özünüzü tənqid etdikcə içinizdəki uşağı tənqid edirsiniz. Yəni sanki bir uşağı özünüzün balaca versiyanızı tənqid edilmiş kimi düşünə bilərsiniz və çalışın özünüzə mərhəmətli, hörmətli, şəfqətli yanaşın. Özünə mərhəmətli olan insan ətrafdakılar da mərhəmətli olur. Bəli. Deməli biz bu podkastımızın nəhayət ki sonuna gəldik. Çox maraqlı bir söhbət oldu. Təşəkkür edirəm Adilə xanım. Mən də sizə təşəkkür edirəm. Bəs bizi dinlədiyinizə görə də sizə təşəkkür edirik. Ümid edirəm ki, bu vaxta qədər qalıb dinləmisiniz. Maraqlı mı oldu, maraqsız mı oldu sizin üçün bilmirəm. Ümid edirəm ki, maraqsız olursa zaten bizi izləməyə bilərsiniz. Bacardığımız qədər faydalı olmağa çalışdıq. Ümid edirəm ki, yəni çox maraqlı nüanslara toxunduq və həyatınızda
müəyyən qədər dəyişiklik olması ümidi ilə maraqlı olduğunu düşünürəm. Faydalı olsun. Nəsə təklifiniz varsa da rəyləri yazmağı unutmayın. Hələlik. Görüşənədək. Çok iyi.